Salam, əziz izləyicilərim. Tanrımız bizim gözəl dünyanı yaratdıqdan sonra və insanlara Adəm və Həvvanı cütlük olaraq yaradaraq onlara bənzər övladlar onlara bəxş etdi. Bu gün biz insanlar da Adəm və Həvvanın nəsli olaraq dünyaya övladlar gətiririk. Rəbbimin bizə bəxş etdiyi övladları bu dünyaya gətirərək onlara həyat bəxş edirik. Ulu Tanrı elə möcüzəli bir formada bizə Övladlar bəxş edir ki, bizi elə bir formada yaradır ki, inanılmaz bir elm hələ də araşdırır və hələ də araşdırmaqda davam edir. Bu möcüzəyə hər gün biz daha da şahid oluruq və Allahı həmd edirik. Siz və sizin yaxınlarınız, sizin ailənizdə olan insanlar bu sevinci dadmağa hazırdırmı? Və onlar dünyaya övlad gətirməyə hazırlaşırmı? Əvəcə biz övlad bəxş edən Rəbbimizə təşəkkür etməliyik. İstər qız olsun, istər oğlan olsun, fərq etməz. Təki Allah bizə, bizim yaxınlarımıza övlad bəxş eləsin. Lakin biz insanlar çox maraqlanan, hər bir şeylə maraqlanan və hər şey əvvəlcədən bilməyə marağımız olan insanlarıq. Ona görə düşünürük. Görəm bizim bətnimizdə və yaxud yaxınlarımızın bətnində olan oğlandır yoxsa qızdır. Əgər sizin belə bir yaxınlarınız və yaxud özünüz bu sevinci dadmağa hazırsınızsa və bu sevinci dadan zaman oğlan istər qız olsun və onların kim olduğunu bilirsisə və onlara hədiyyə etmək istəyisənsə, buyurun, bizə müraciət edin. Və bir şeyi unutmayaq. O sevinci bizə bəxş edən öncə Allah, sonra isə o övladın, o körpənin anasıdır. Ona görə yalnız körpələr üçün hədiyyə yox, biz bu dəfə anaları da unutmamışıq və analar üçün də hədiyyələr hazırlayırıq. Əgər arzu edirsinizsə, ana və körpə üçün birlikdə hədiyyələr sifarişi verə bilərsiniz. Buyurun, bizi izləyin, öz sifarişlərinizi seçin, ekranda qeyd olunmuş nömrə ilə əlaqə saxlayın və qeyd etmək istəyirəm, hansı modeli seçmisinizsə, hansı nümunəni seçmisinizsə, o nümunəni skrin edin və WhatsApp-a göndərin. Eləcə də videonun altında hər zaman ç kimi qeyd etdiyim kimi qeyd edirəm. Videonun altında rəy bölməsində öz fikirlərinizi, istəklərinizi, təcrübələrinizi bölüşməyi unutmayın. Dəstək olun bizim kanalımıza və biz hər zaman gözəl videolarla sizin könlünüzə xoş olaq. Təşəkkürlər. Bütün övladlarınız xoşbəxt dünyaya gəlsin, sağ-salamat gəlsin və hər zaman bir ömür xoşbəxt olsunlar. Eləcə də onları dünyaya gətirən analar və dünyaya gəlməsinə səbəb olan atalar. Xoşbəxt olun. Təşəkkürlər. Bizi izləməyə və dəstək olmağa davam edin. Allah amanında.